Şirvan Səlyan Regional Mədəniyyət İdarəsinin təşkilatçılığı ilə Hacı Qaburan Mədəniyyət Mərkəzində biləsi var. Rayon Mədəniyyət Mərkəzinin Pəncərə Teatrının təqdimatında qisas tamaşası nümayiş olunub. Hacı Qaburan İcra Hakimiyyətinin başçısı Rüstəm Xəlilov, Şirvan Səlyan Regional İdarəsinin rəisi Şahin Şahbazov, rayon hüquq mühafizə orqanlarının rəhbərləri, idarə və təşkilatlarının rəhbərləri və nümayəndələr tərəfindən tamaşa böyük maraqla qarşılanıb. İbrahim Vəzirov, Şirvan TV.